Ve bu mesele hani ve ilk nöbette Türk ordusunun Azerbaycan'da olması ve bugün de oradadılar yeri gelmiş. Gelen Asuhan'ı Mənbilən tərk etmiyorlar. Mən burada fikirləşirəm ki, Azərbaycan da, elita daxilində gedən bu mübarizə ki var, Ramiz Mehdiyev, Ələsən və digərlər bu məsələlər. Məncə bu kontekstdə də məsələni dəyərləndirməliyik. Elə ki, mənə elə gəlir ki, mən bunu ehtimal olaraq deyirəm təbii ki, Türk ordusunun məhz Naxçıvanda indi qalıb getməməsinin səbəblərindən də birisi odur ki, Naxçıvanın Ali Sovetin, Ali Məclisinin sədri Vasif Talıbov, həmin ilə Ramiz Mehdiyev, həmin qrup mu deyim, ona aid olan bir şəxsdir. Çox maraqlıdır. Azərbaycan iqtidarı İlham Əliyev, Naxçıvanla sərhəd yoxdur da Ermənistanla aramızda. Hansı şəkildə ona təzyiq göstərə biləcək? Çox maraqlıdır. Yəni nəyə görə onun səlahiyyətləri çox böyükdür Naxçıvanda. Ona görə mən fikirləşirəm ki, bu məsələnin içində bu iş də var. Sizin dediyinizə qüvvət olaraq mən dünən bir açıqlama oxudum. General Mayor Vasif Talıbovun oğlu. Bəli. Rıza Talıbovun açıqlaması var idi. Açıq aşkar Ramiz Mehdiyevə qarşı kim mövqe sərgiləyir, onları təhdid edir. Yəni bu artıq açıq müstəviyə keçibsə, siz dediyiniz faktor özünü doğrulacaq.